İndi isə 5-ci cıdırın iştirakçıları baxış manejinə çıxdılar. Bu yarışda 7 at iştirak edəcək. Mükafat fondu 7000 dollardır. 3 yaşar və daha böyük ingilis atlarının 2000 metr məsafəyə cıdırı. Nömrə 1 Potilegble at və joki Khvitsol Abilashvili. Nömrə 2 Baykaykay Jokey İlqar Müsəibov, Morallı da İlqar Müsəibov bir-birinin ardınca üç yarışda qəlib gələ biləcəyimi hər halda Mərd və Xanxan ləqəbli atlarda buna nail olub, indi isə 3-cü dəfə starta çıxır. Nömrə 3 Sweet Jenny, jokey Nəriman Əminov. Nömrə 4 Cherry Grace ləqəbli atı jokey Şamil Hüseynov idarə edəcək. 5 nömrəli Evolution ləqəbli atda jokey Rauf Tayirov starta çıxacaq. Nömrə 6 Lanqonsar ləqəbli at, jockey Əli Rəzayev və nəhayət nömrə 7 West Story onu jockey Azər Əliyev idarə edəcək. Bu atların arasında mütəxəssislər Lanqonsar ləqəbli ata xüsusi diqqət yetirməyi tövsiyə edirlər. Əvvəllər cıdırların üçündə birinci yeri tutub, bir dəfə isə finiş xəttini üçüncü keçib. Lan Gonser ləqəbli atda bir qayda olaraq Əli Rəzayev starta çıxır və əvvəlki çıdırların hamısında məhz Əli Rəzayev də onu idarə edirdi. Dədiyimiz kimi 3 dəfə 1-ci yeri tutdu. Son 2-ci çıdırdan Lan Gonser ləqəbli at öz rəqiblərinə heç bir ümid yeri qoymayıb. Məsələn xatırladım ki, 4 yaşar və daha böyük ingilis atlarının yarışında o məsafəni Tam 2 tam 0.2 saniyə başa vuraraq birinci yeri tutmuşdu və bu ucidırda 8 at iştirak edirdi. Bundan başqa Longonsellerləgə bilər at 4 yaşar və daha böyük ingilis atlarının 2400 metr məsafəyə çıdırında da birinci yeri tutmuşdu. Həmin məsafəni isə o 2 dəqiqə 44 saniyə keçmişdi. Bu nəticələr olduqca yüksək nailiyyət kimi qəbul olur və mütəxəssislərin rəyinə görə Lanconser ləqəbli at mövsümün digər cıdırlarında da qələbəyə əsas namizətlərdən biri olacağı. Bu baxımdan onun ən GT rejiblərindən biri kimi Cherry Gracey qeyd edilə bilər. Bir dəfə 1-ci yer, bir dəfə 7-ci yer. Digər atlar da mükafat ala biləcək yerlər tuturlar. Məsələn Sweet Jenny bir dəfə məsafəni 2-ci keçib, bir dəfə isə 3-cü yerdə başa vurub. Daha sonra Baykaya 2 dəfə finish xəttini 2-ci yerdə keçib, 2 dəfə 4-cü nəticə göstərib və indi də Baykaikai Bay və Longonsel ləqəbli at yürüşə başlanıq edirlər. Onları idarə edən jockeylər Əlirzayev və İlqar Hüseibovdur. Açılı idman həvəskarlarına yaxşı tanışdı və indi onların daha bir uğurunu gözləmək olar. Digər atlar da dörd nalə çapmağa və liderlərə çatmağa çalışırlar, amma hələ ki məsafə böyükdür. Ən azı 10-12 metr məsafə fərq belədir. Baykaikai Bay ləqəbli at hələ ki birinci yerdədir. Əlirzayev Longonsel ləqəbli atda liderə çatmağa çalışır, amma o çığdır sol ağının sağ kənarı ilə irəliləyir. Bu isə döngədə bir qədər də əlavə qüvvənin sərf olunmasına gətirib çıxara bilər. Amma indi Əli Rzayev Lanqonsa ləqəbli atda döngədə yerə də sağ tərəfə irəliləməsinə baxmayaraq artıq Baykayka ləqəbli atı şatmağa nail olur və indi atlar baş-başa döyğəni keçirlər və döyğənin sonunda artıq finiş düzündə Əli Rzayev yenə də Lanqonsa ləqəbli atda irəli çıxır. Artı Bayqayqay läqəbli atda İldar Məscibov ikinci yerdədir. Digər atlar isə liderlərə çatmaq üçün səy göstərsələr də buna nail ola bilməyəcəklər. Çünki fərq çox böyükdür. Əlirzayev Lanqonsa läqəbli atı var güc və ilə çapır. İldar Məscibov isə görünür bu dəfə qalib gələ bilməyəcək. Bir-birinin ardınca iki cıdırda Qələbədən sonra Baykaika Bay ilə qələbə atdı. O, finiş xəttini 2-ci yerdə keçdi. 1-ci yeri isə Əli Rzayev tutdu. O, Longonser ləqəbli atda bir-birin ardınca 4-üncü cıdırda qələbə qazandı. Çox uğurlu və sabit nəticə. 2 dəqiqə 13 saniyə. 3 yaşlı və daha böyük ingilis atlarından 2000 metr məsafəyə cıdırında Longonserin göstərdiyi nəticə belədir. Buats Brahms və Spells Legacy legali adları balasıdır. Sahibi Vüsal Əliyevdir, məşqisi isə Ramiz İbrahimovdur. Mövsümün əvvəlində bir dəfə Cıdırda 3-cü yeri tutduqdan sonra növbəti yarışlarda artıq heç bir rəyibə də ümid aman verməyib. Bütün yarışları 1-ci yerdə başa vurub və indi də mövsüm ərzində 5-ci Cıdırda 4-cü qələbəsi qazandı. 3-cü yeri isə Ceri Grey istuttu. Onu jockey Şamil Hüseynov idarə edirdi. 4-cü yer Evolution label atdı. Jockey Rauf Tayirov çapırdı, lakin 4-cü yerə görə mükafat nəzərdə tutulmuyor. 1-ci yer üçün 3500, 2-ci yer 2100 və nəhayət 3-cü yer üçün 1400 dollar məbləğində mükafat nəzərdə tutulub və indi bu mükafatlar da öz sahiblərinə təqdim olunacaq dürəkliklə artıq 5 cdra 2-n vurulub qarşıda isə halətdə 4 cdır olmalıdır.